Milli Paralimpik Komitesi bizim dayağımız olmasaydı, arkamızda dayanmasaydı. Bütün bu maliyetlere, yani ki bu proseslere, ağır proseslere gelip öfkeleyemezdi, onlar hep deleyemezdi. Yani ki bize gösterilen kaygı, kaygıyı gören Milli Paralimpik Komitesi'ne, onun rehberliğine, onun bütün küçük kollektivine öz minnettarını bildirim ki onların kaygısı neticesində bütün bunlar hayata keçirilir yani ki bu prosesler. Sözsüz ki 20 illik münasibetiyle Milli Paralimpik Komitesi'nin keçdiyi o uğurlu yolu qeyd eləmək istəyərdim ki, həqiqətən də 2 idmançı ilə başlayır və hal-hazırda demək olar ki, Paralimpiyaların sayı Rio Olimpiadasına, yəni ki, lisensiya mənə elə gəlib ki, 30-a qədər idmançı ilə imkan olacaq gedməyə və onların da ki, sözsüz ki, hamısı ümidi medalla qayıtmaqdır. Yəni, arzu edərdim ki, onlar hələ hamısı gedənlər medalla qayıtsınlar. Sözsüz ki, bu böyük bir naliyyətdir. Yəni ki, 2 idmançı ilə başlayıb, hal-hazırda 30 idmançı ilə. Əsas London Olimpiadasında Paralimpik komandası 4 qızılla qayıtmışdır. Yəni ki, bu rekord göstərici idi. Və arzu edərdim ki, bu Rio Olimpiadası, Paralimpiadasında da Paralimpiyacılarımız, yəni ki, qızılların sayının artırsınlar 6 il. En azı bir 6 kızıl medalla kayıtsınlar.